Tərəkəmə həyat tərzi bizim xalqımızın ta qədimdən mədəniyyət baxımından önəmli elementlərindən birisidir və qeyd edeyim ki, bu tərəkəmə həyat tərzinin keçirilməsi əslində yaylaq və qışlaq maldarlığı ilə əlaqədardır. Bəzən onu köçəri mədəniyyəti, bəzən yəni ingilis dilində nomadik, semi-nomadik kimi adlandırılır bu ifadə. Biz niyə ona tərəkəmə deyirik? Çünki tərəkəmə yəni adlandırdığımız toplumu ərəblər türkmənlər kimi tanıyıblar. Çünki ərəblərin ətrafında da bu toplumlar var idi. Onları tərakimə deyə adlandırıblar və nəticədə zamanla bizim öz dilimizə bu tərəkəmə kimi deməli tanınmışdır. Qeyd edeyim ki, Azərbaycan ərazisində tərəkəmə həyat tərzi ta qədim dövrdən, eneolit dövründən sonra Tunc dövründə və Dəmir dövründə görünməkdədir. Bununla əlaqədar, məsələn, Tunc dövrünün elə bir mərhələsi var ki, biz oradan demək olar ki, yaşayış yerlərini tapmırıq. Ancaq yəni qəbir abidələrini aşkar eləyirik və xüsusən də bunlar yaylaq bölgələrindədir. Bu, yəni əslində biz onu həmin bu köçəri, yarım köçəri maldarlıqla əlaqələndirdik. Bizim dövrümüzdə, yəni əslində bu tərəkəmə həyat tərzi indi də davam eləməkdədir. Qeyd edeyim ki, istər yəni Aran bölgəsində, istər Böyük Qafqazın və Kiçik Qafqazın yaylalarında biz bu həyat tərzini keçirən toplumları görürük. Qeyd edeyim ki, məsələn mən özüm bu araşdırmaya xüsusilə özümün aid olduğu bir toplum yəni baxımından başladım. Çünki mənim aid olduğum toplum əslində Axtaçı obasıdır və bu oba Çingiz xanın ondan sonraki Monqol və Türk qruplarının hərəkəti ilə bağlıdır. Çünki İpək yolu üzərində bir çox yerlərdə bu obalar, tərəkəmə obaları yerləşdirilmişdilər. Onlar müharibə dövründə hərbiçi kimi görünürdülər, amma adi dinc dövrdə yəni bir kəndli kimi elə yəni tərəkəmə həyat tərzi keçirən bir insanlar kimi onlar yaşayırdılar. Və nəticədə onların məşğuliyyəti deməli bu coğrafiyada geniş yayılmışdı. Demək olar ki, mədəniyyətin əksər elementləri bu həyat tərzi ilə bağlı idi. Məsələn, musiqini götürmüş olsaq, saz üzərində olan yəni musiqilər bu həyat tərzi ilə çünki çox rahat idi, tək çalınır və at üstündə, istənilən yerdə bunu ifa eləmək mümkündür. Və ya rəqsləri götürmüş olsaq, bizim bir çox rəqslərimiz, Xançobanı olsun, tərəkəmə olsun, köçəri olsun, yəni bunlar bu həyat tərzi ilə əlaqəli elementlərdir və bu çox rahatdır. Çünki yaylaqda insanlar həyatlarını şən keçirmələri üçün bu cür rəqslərə, milli oyunlara, məsələn, çiling ağacı olsun və ya ard ağacı olsun, çoxlusa top aldı qaç olsun, müxtəlif yəni oyunlar var ki, milli oyunlar var ki, onları biz bu toplumda geniş görürük. Hərəkət, yəni dinamika var. Tərəkəmə həyat tərzində dinamika var və bu ona gətirib çıxarıb ki, onlar deməli Avrasiyanın təkcə bizim bölgəmizdə deyil, çox yerlərində yayılıblar və xüsusilə Avropanın şərqində və ya yaxın şərqdə bugün məsələn deyək ki, Misir ərazisini götürmüş olsa, orada çoxlu sayda yəni tarixdən bildiyimiz Qıpçaqlar olsun və ya məsələn deyək ki, sonrakı dövrlərdə türkmənlərin özləri o ərazidə çox geniş yayılıblar. Bu əslində dinamika bir çox yəni
deməli tarixdəki hadisələrə də əsas verib. Məsələn, biz Hunları götürmüş olsaq, bilirsiniz ki, Altay bölgəsindən ta Avropanın içərilərinə, Fransaya, İtaliyaya qədər yəni bir hərəkət eləmiş toplumdur. Onu ilə yolunun üstündə olan bir çox toplumları da özü ilə götürüb, yəni xalqların böyük köçü, yəni onu başlatmışdılar. Məsələn, mən bəzən bir tarixçi kimi feodalizmin başlanmasını Hunların köçü ilə əlaqələndirirəm və kapitalizmin başlanmasını isə Monqolların köçü ilə əlaqələndirirəm və burada hər ikisində bizim yəni tarixdən bildiyimiz qoyun elementi, yəni xüsusilə rol oynayır. Çünki həm feodalizm dövründə, həm də sonrakı mərhələdə kapitalizm dövründə yun əsas deməli vasitələrdən birisi kimi ortaya çıxır. Yəni biz tərəkəmə həyat tərzinə təkcə yəni Azərbaycanda olan bir həyat tərzi kimi baxmırıq. Bu türklər və onlarla təmasda olan əksər toplumların indi də həyata keçirdiyi bir məşğuliyyət sahəsidir. Buna böyük bir ehtiyac var. Bizim indiki müasir dövrdə və yəni çağırışlar var xüsusilə tərəkəmə həyat tərzinin qorunmasına. Burada ən önəmli məsələlərdən biri qida təhlükəsizliyi, ekoloji təmiz məhsullar məsələsidir ki, bu xüsusilə yəni bunu ancaq tərəkəmə həyat tərzi keçirən insanlar təqdim edə bilərlər. O cür süd məhsullarını və ya ət məhsullarını, geyimə aid təbii, məsələn deyək ki, məhsulları biz onlarda görürük. Dəri ilə bağlı olan məsələlər olsun. Çünki onlar yəni heyvanları sadəcə bir deməli deyək ki, tövləyə və ya bir dama həbs eləmirlər. Onlar heyvanlara bir növ azadlıq verirlər ki, yayda qışlaq bölgəsində və ya daha doğrusu qışlaq bölgəsindən yaylağa, qışda isə qışlaq adlandırılan ərazilərə gəlsinlər. Bu qida təhlükəsizliyi birinci, yəni məsələdir bu həyat tərzinin qorunması üçün. Ekosistemin qorunması üçün bu çox vacibdir. Xüsusilə bizi su ilə bağlı yəni problemlər çox saydadır və bunların bir çoxusu həm də tarlaların, torpaqların belə bəzən mən deyirəm amansızcasına istifadə olunmasıdır. Yəni buğda və ya taxıl məhsullarının əldə olunması üçün o məhsulların verimli olmadığı yerlərdə aqrotexniki qaydaları, yəni və kimyəvi məhlulları belə daha çox istifadə etməklə və suyu belə israf edərək istifadə etməklə yeni bir sahələri inkişaf etdirməyə çalışırlar və nəticədə ekosistemi məhv edirlər. Oradakı bitki örtüyü məhv olur. Oradakı hansı ki orada tərəkəmə həyat tərzində heç nə əkmək lazım deyil. Orada o ərazidə yeni bir əkinə ehtiyac yoxdur. O olduğu kimi qalır. Vəhşi təbiət olduğu kimi qalır. Və nəticədə oradakı flora və fauna qorunmuş olur və ekosistemə hər hansı bir ziyan dəymir. Amma bu əslində biz demirik ki, bütün sahələr bu şəkildə yəni örüş üçün saxlanılmalıdır və qorunmalıdır. Amma biz deyirik ki, tarixən örüş kimi istifadə olunmuş əraziləri indi əkin ərazilərinə çevirmək ekosistemin məhv olunmasıdır. Bundan başqa yaylaqların da başqa vasitələr üçün istifadə olunmasını, xüsusilə turizmin, yəni o vəhşi təbiəti var da, hər tərəfin villalara və ya məsələn deyək ki, çəpərlənərək, hasarlanaraq istifadə olunması elementləri var ki, bu da yaylaqlardakı
otlaq sahələrinin əldən çıxmasına və tərəkəmə həyat tərzi keçirən toplumların məhvinə gətirib çıxarır. Mən xüsusilə qeyd edeyim ki, bu istər bizim Qarabağ müharibəsində də biz bu elementin ortadan çıxdığını, yəni tərəkəmə həyat tərzi məşğuliyyət sahəsinin ortadan çıxdığını gördükdən sonra baxırıq ki, demoqrafiyada dəyişib. Yəni icmalar özlərini artıq ifadə eləyə bilmirlər. Yoxdur. Məsələn, etnik təmizləmə deyirik. Çünki bilirsiniz ki, 700 mindən yuxarı 1 milyona yaxın insan o əraziləri tərk eləmişdi və oradakı belə deyək, demoqrafik o quruluş, struktur pozulmuşdu. Məsələn, Laçının Hacılar kəndi var. Ağcabədinin Hacılar kəndi var. O sadəcə bir icmadır. Hacılar icmasıdır. Bir hissəsi yaylaqda olurdu. Yəni Sovet onları oturaqlaşdırarkən bir hissəsi yaylaqda qaldılar. Bir hissəsi də yəni Ağcabəddə qışlaqda qaldılar. Amma nəticədə nə baş verdi? Yaylaqda olanları köçdü, yəni arana köçmək məcburiyyətində qaldı və məşğuliyyəti tamamilə itdi. Əvəzində bizə nə təklif olundu aranda? Təklif olundu ki, biz pambıq əkək. Və pambıq əkməyə başladıq və pambığın da rentabelli olmadığını həm Sovet dövründə gördük, həm də elə müstəqillik dövründə də baxırıq ki, olmur. Yəni bizim coğrafiyamızın ən əsas üzərində durması lazım olan bu məşğuliyyət sahələrindən birisi və birincisi xüsusən də kənd təsərrüfatı sahəsində tərəkəmə həyat tərzidir və insanları bu sahəni belə deyək, modernləşdirərək insanları bu istiqamətə yönəltmək olar. Bu üçüncü mənada, yəni biz qeyd elədik ki, birinci qida təhlükəsizliyi, ekosistem məsələsini, demoqrafik struktur məsələsini və bir də turizm baxımından da bu tərəkəmə həyat tərzi bir rentabelli sahədir. Ona görə də əslində tərəkəmə həyat tərzinin turizmə qazandırılması çox önəmlidir və mən təqdir edirəm Səudiyyə Ərəbistanındakı bu yaxınlarda tərəkəmə həyat tərzinin transhumance route deyə, yəni köç yolu faylının Azərbaycan üçün qəbul olunması çox yaxşı bir yəni nəticədir və mən düşünürəm ki, bu əslində təkcə bir istiqamətdə, yəni Xınalıq istiqamətindəki köç yolunu nəzərdə tutmur. Bu həm də Dəmirçi istiqamətindəki köç yolunu, İsmayıllı və Şəki, eləcə də Qarabağdakı köç yollarını qorumaq üçün xüsusi bir fayldır və mən özüm şəxsən bu istiqamətdə fəaliyyətini davam etdirmək istəyirəm. Qeyd edeyim ki, elə Dövlət Turizm Agentliyi ilə mənim özümün də aid olduğum, yəni Gəgəli bələdiyyəsi arasında tərəkəmə yurdu folklor turizmi meydanının yaradılması nəzərdə tutulub və biz o işi başlatmışıq. Orada məqsəd insanları folk muzeum, yəni folklor muzeyi formasında bir deməli mənzərə yaratmaqdır. İnsanlar o məkana gəlməklə, tərəkəmə yurduna gəlməklə həm alaçıqlarda gecələmiş olacaqlar. Yəni onu orada yaşaya bilərlər. Yaylaqdakı alaçıqları orada qururuq. Özdə ənənəvi alaçıqları, bizim yəni Şirvan bölgəsinə, Azərbaycana aid olan alaçıqlarını və eləcə də deməli qazma evləri, yerdə ki o qazma evlər ki var, onları amma şəraitlə təmin olunmuş, gəlib orada qoyun da otara bilərlər, yəni turistlərimiz qoyun da otara bilərlər, heyvanları sağa da bilərlər, qoyunların bilməm sağımını görmüsünüz ya yox, qoyunları sağa bilərlər, qırxa bilərlər, yəni bəlli vaxtı var da. Biz onları məsələn deyək ki, tur paket kimi hazırlayırıq ki, yəni gələcəkdə nəinki xarici turistlər, elə yerli. Çünki mən baxıram ki, əksər məktəblərdə uşaqlar heyvanları tanımırlar. Yəni məsələn o heyvanların şəklini görürlər, amma onları ayırd eləyə bilmirlər. Bunları təqdim eləyəndə o doğrudan da xüsusən də 14 yaş altı uşaqlar heyvanları ayırd eləməkdə çətinlik çəkirlər.
Bu mənada, yəni belə model yurtların olması lazımdır ki, orada dərs keçə bilsinlər.